15 ölkə Ukraynadakı münaqişənin həlli üçün sülh dostları qrupuna qoşulmağa hazırdır. Bunu Macaristanın Xarici İşlər və Xarici İqtisadi Əlaqələr Naziri Peter Siarto bildirib. Onun sözlərinə görə Çin və Braziliya başda olmaqla 15 ölkə sülh dostları qrupunun yaradılmasını müzakirə edəcək. Macaristan, Misir, Türkiyə, Qazaxıstan, Kenya, Səudiyyə Ərəbistanı, Meksika və bir sıra digər dövlətlər iclasa öz nümayəndələrini göndərəcək.